Azərbaycan, Türkiyə, İran, Ermənistan sərhəddində bəli, acı mənzərələr yaşanılır. Görürük ki, avtomobil kərvanları cənub qonşumuzdan ayrılaraq girirlər Ermənistan ərazisinə, oradan daxil olurlar Qarabağa. Böyük gərginlik yaranıb bununla əlaqədar olaraq, hətta arada həbs olunanlar da var, indi bilinmir kimdir. Bax, bu həbs olunan şəxslər ciddi figurlardır, yoxsa adi sürücülərin başında çanaq çartlayıb. Hər halda çanaq çartlayıb, çart yaranıb, bax, bu coğrafi bölgədə, yəni Zəngəzurda. Azərbaycan diplomatiyasının ən böyük məharəti onda idi ki, biz Dağlıq Qarabağ məsələsini həll etdikdən sonra Zəngəzur məsələsini, bəli, onun əvəzinə gətirdik. Bununla da düşmənin siyasi diskursunu dəyişdik. Yəni, artıq dünyanın aparıcı informasiya mərkəzlərində Qarabağ münaqişəsi deyil, Zəngəzur münaqişəsi, bax, ifadəsi yaranıb ki, bu nədir? Bu hədəfləri dəyişməkdir. Diplomatiyada bu da bir qələbə növü sayıla bilər. Yaxşı, nə baş verir? Bax, bu dörd bucaqda, dörd ölkənin qovuşduğu nöqtədə. Xatırladıram ki, siyasi hadisələrin həmişə bir prototipi, yəni ana nüvəsi olur. Caz musiqisində və yaxud muğamatda olduğu kimi bir musiqi ahəngi haldan hala salınır, siyasətdə də elədir. Yəni, mövzu dəfələrlə sonralar təkrarlanır. Bugün bizim yaşadığımız Zəngəzur böhranının ilkin nüvəsi sözsüz ki 1998-ci ildən başlayır. Məhz həmin dövrdə çox tanınmış Amerika siyasi analitiki Paul Global bir belə deyək, layihə irəli sürür. Ona Global layihəsi deyirlər. O istəyir də ərazi mübadiləsi eləsin. Qarabağda, Zəngəzurda o istəyirdi ki, bax, bu Zəngəzur yolu açılsın. O vaxtki Azərbaycan siyasi lideri, ümummilli lider Heydər Əliyev öz Ermənistan həmkarı Levon Terpetrasyanla həmin zaman anlaşmışdı. Artıq məsələ imza belə deyək də törəninə qalmışdı. Qəfil bir də gördülər ki, bəli, Dağlıq Qarabağdan, Xan kəndindən, Kaçaryandan, Serj Sarkisyan tank diviziyalarını səfərbər edərək girdilər əvvəlcə Zəngəzur dəhlizinə, sonra isə Yerevana Levon Petrasyanı taxtacdan saldılar, sonra isə Ermənistan parlamentində o məlum, o məşum gülləbaran baş verdi, 10 yaxud 11 nəfər həlak oldu, pərdarxası çox zəngindir bu hadisəni. Xatırladıram ki, erməni siyasi hadisələrinin baş rejissoru kimdir? Erməni kilisəsi. Bax, həmin günlərdə Ermənistan parlamenti güllə barana tutularaq, bəli, Eçməzində, yəni üç kilisədə, Eçməzində, yəni üç kilisə, üç kilisədə də erməni kilisə rəhbərliyinin dəyişməyi, rotasiyası baş tuturdu. Yəni bir tərəfdə parlamentdə nə isə ciddi məsələ müzakirə olunur. Eyni halda o məşhur Xaç Atası filmində olduğu kimi sinxron olaraq, bəli, bir cinayət hadisəsi planlaşdırılır. Kilisə də nə isə öz yeni rəhbərini seçir. Bütün hadisələr Xaç Atasında olduğu kimi cərəyan edir. Bir tərəfdə Vatikan, digər tərəfdə banditlər, o biri tərəfdən İtalyan operası. Bax, Zəngəzur hadisələrində də o dövrdə 98-ci ildə oxşar vəziyyət idi. Beləliklə, ilk dəfə həmin dəhlizə açmaq Ermənistanda çevrilişlə nəticələndi. Qətləamlar baş verdi, erməni kilisəsinin rəhbəri dəyişdi, Ermənistanın siyasi kursu dəyişdi. Bax, bugün həmin hadisələr təkrarlanır. Yəni, onun ana nüvəsini bilmək istəyirsinizsə, sözsüz ki, siz 98-ci ilə bəli, səyahət etməlisiniz. Hətta belə bir fikir var dünya konspiroloqları arasında ki, Serj Sarkisyanla Kaçaryan həmin dövrdə əslində Rusiyadan deyil,
bir başka ölkənin bəli tapşırıqlarını alaraq hərəkət etmişdilər. Ölkənin adını indi mən çəkmək istəmirəm, ancaq özünüz başa düşə bilərsiniz hansı ölkə nəzərdə tutulur. Beləliklə xaricdən dəstək alan bu səhra komandirləri, bu başkəsənlər Ermənistanda ələ keçirdilər və indi də istəyirlər o dəhlizi 98-ci ildə olduğu kimi açmasınlar. 98-ci ildə nə baş verdi? Kilisə çevrilişi, saray çevrilişi, qətliamlar. Bu dəfə də həmin hadisələr təkrarlanacaqmı? Bu dəfə də mi Ermənistan parlamentində güllələr atılacaq? Bu dəfə mi Erməni kilisəsi yenə də bax bu hadisələrlə sinxron olaraq nələrsə edəcək? Buraxaq bunu necə deyərlər tarixin axarına. Yenə də xatırladıram, siyasətin bir xüsusiyyəti var. Orada ana motivlər caz musiqisində olduğu kimi təkrarlanır, remake olunur. Bax, bu dəfə ermənilər 98-ci ildə ifa etdikləri cazı, siyasi cazı, Zəngəzur havasını yenidən aranjman edə biləcəklərmi? Bax, bu sualdır. Birinci dəfə etdilər, ikinci dəfə isə məncə bu musiqini artıq ifa edə bilməyəcəklər.